O bizim zehnimiz, o bizim o şuuraltımız, o bizim şəfa o tapmağımız, o çox mühüm, o bəlkə 90, o 5% o bir əhəmiyyətə malikdir. Salam əziz izləyicilər. Bu videoda sizlərlə serinin o başlanğıcı edəcəm. O seri o dedikdə, yəni o bir mövzunun o davamlı o videolarını düzəldəcəm. Burada o başladığım o videonun. Demək ki, bu video demək xəstəxana haqqındadır. O xəstəxana o sözünün və xəstəxananın o bizə verdiyi o təsirlər haqqındadır. Video başlamazdan əvvəl sizdən xahişim odur ki, əgər videolarımı o bəyənirsinizsə və izləyirsinizsə, abunə olaraq o dəstək olmağı, videolarımı o bəyənməyi və kanalıma yəni ki, rəylərdə öz fikirlərinizi o yazmağı videolar altına sizdən xahiş edirəm. Bu video elə də uzun olmayacaq. Sadəcə olaraq yəni ki, belə hiss azad videolarla o sizə o xəstəxana o fikrini, o buradakı bu xəstəxana o sözünün o bizə verdiyi o təsir haqqında sizlə müzakirə aparmaq istəyirəm ki, o bizlər o o bir xəstəliyimiz olanda, o bir virusumuz olanda və ya bir deyək ki, o çətin o sağalan xəstəliklərimiz olanda demək xəstəxanaya müraciət edirik və xəstəxanadan o şəfa almaq yəni o belə istəyirik. Amma ki, burada fikir veriləsi o bir şey ondan ibarətdir ki, o bizlər xəstəxanaya o gediriksə, xəstəxanaya müraciət ediriksə sağalmaq üçün, yəni bu xəstəxana o sözündə artıq xəstə sözü var yəni. O yəni bu xəstə sözü altında olan xəstəxana, yəni xəstələrin olduğu o bir yerə biz o gedərək, o nə dərəcədə sağalmağımızı sürətləndirə o bilərik. Bu biraz o müəmmalı o bir şeydir. Çünki o bizim zehnimiz, o bizim o şuuraltımız, o bizim şəfa o tapmağımız, o çox mühüm, o bəlkə də o deyərim bir 90, o 5% o bir əhəmiyyətə malikdir. Çünki o bizlər nə düşünürüksə, o nəyi o dərk ediriksə, o nəyi anlayırıqsa, o yəni bizim vücudumuz da, o bizim xəstəliklərimiz də ona uyğun şəfa tapmaq mexanizminə sahib olur. Bizlər əgər o xəstəxanaya o gediriksə, artıq o xəstə olduğumuzu və xəstələrin olduğu o bir ortama o getdiyimizi, o şuuraltımızı bir proqramlayırıq. Belə olduğu o təqdirdə o bizim şəfa tapmağımız, o bizim o sağalmağımız o biraz çətinləşir. Çünki biz xəstəxanaya gedirik, xəstələrin olduğu bir ortama o gedirik. Ona görə də mən yazdığım öz romanımda da bunu vurğulamışam ki, demək xəstəxana o sözün əvəzinə sağlamxana olsa, şəfaxana olsa, insanların o sağalması o daha o mühüm və daha sadə olacaq. O çünki o bir insan o yəni xəstəxanaya o gedirsə, o xəstə olduğunu artıq o qəbul edir və xəstələrin olduğu o bir mühitdə o gedir. O bundan əlavə olaraq, əgər insan sağlamxanaya o getsə, şəfaxanaya yəni getsə insan, artıq şuuraltımızda o belə bir o proqram formalaşacaq ki, o sənin o getdiyin o yer sağlamların olduğu sağlamxanadır. Şəfa o tapanların olduğu o bir şəfaxanadır. O belə olduğu o təqdirdə o bizim şuuraltımızda o sağlamxana, şəfaxana o kodları yazılacaq və belə olduğu o təqdirdə o bizim sağalmağımız, o bizim xəstəliyimiz hər nədirsə şəfasının o reallaşması o daha sadə olacaq. O bizim vücudumuzu o neyronlar, hüceyrələr idarə edir. O bizlər hüceyrəmizə hansı o şifrəni o göndəririksə, ona uyğun da bir cavab əldə edirik. O xəstəliyin o nədən ibarət olmasına asılı olmayaraq, əgər bizlər o xəstəxanaya o deyil, şəfaxanaya, sağlamxanaya o getsək, müraciət etsək, o bizim o neyronlarımızda, hüceyrələrimizin o daxilində artıq o sağlamlıq kodu yazılacaq. O belə olduğu o təqdirdə, o bir daha vurğulayıram, xəstəliyin o nədən ibarət olmasına asılı olmayaraq, o bizim sağlamlığımız o daha sadə olacaq. Ona görə də o yəni ki, bu xəstəxana o sözü o dəyişilsə və sağlamxana olaraq o yazılsa və qeydə alınsa, o sağlamxana, şəfaxana olsa, insanların sağalması, o şəfa tapması o daha sadələşəcəkdir.
Bunu mən öz romanımda da vurğulamışam və romanımda xəstəliyin necə sağalmasını, hətta iflit xəstəliyinin necə sağalmasını bircə yəni ki, psixoloji və fiziki o cəhətdən bir-bir vurğulamışam. Ümidvaram ki, o sağlamxana videomuzun, o demək ki, serial videomuzun o birinci videosu, o sizin üçün önəmli və mühüm oldu. Əgər videonu bəyəndinizsə, o bəyənməyi və kanalıma abunə olaraq o dəstək olmağı və rəylərdə öz fikirlərinizi yazmağı, yəni xüsusən də sağlamxana fikri haqqında fikirlərinizi sizdən mən gözləyəcəm.